Bismillahirrahmanirrahim. Salamun aleyküm aziz izleyiciler. Hər birimizi xoş gördük. Əzizlərim, bir müddət bundan öncə mənim bir dostum, qardaşım, Kərbəlayı Yusif qardaşımla aramızda bir söhbət oldu ki, Hacı Şahinin mənim YouTube kanalımda bir videosu var. Dedim ki, Yusif, həmin video səncə baxış sayı 1 milyon olacaq, yoxsa yox? Yusif də mənə dedi ki, narahat olma, həmin video Allahın izniyle köməyinə 1 milyonu vuracaq. Və mənə dedi ki, əgər 1 milyonu vursa, mən səndən Hacı Şahinə aid hediye istəyəcəm. Əvvəlcə gəlin mən əzizlərim sizə həmin hansı videodur onu göstərim ekranda. Həmin video bu videodur. Bunu demək olar ki, əksəriniz görmüsünüz mənim kanalımda. Kərbəlayı Qafarın toyudur Xətib TV-də. Füzuli Fəzli qardaşım Seyid Talihlə İntizarın mahnısı. Mahnının səsini özüm almışam çünki müəllif hüququna görə məcburi səsini almışam. Hacı Şahin əzizimizin ən sevdiyi mahnılardan biridir. Deməli, bu mahnını Hacı Şahin çox sevirdi və mən bir dəfə də özündən eşitmişdim ki, demişdi ki, mən elə bir gün yoxdur ki, axşamlar mən bu mahnını dinləməyim. Və Kərbəlayı Qafarın toyunda mən bunu paylaşmışdım. Bu videonun baxış sayı 1 milyon oldu və Kərbəlayı Yusif əzizim də mənlə də hal-hazırda. Və mən ona demişdim ki, məndən nə istəyirsən? Mənə demişdi ki, Hacı Şahinimizin, deməli, iki dənə kitabın məndən hədiyə istəmişdi. Deməli, kitabın biri Yaradılışın Hədəfi, digəri isə Xoşbəxt Ailə Modeli. Bu kitabı məndən hədiyə istəmişdi. Allahın izniyle köməyinə video 1 milyonu vurdu və mən də bu kitablı hədiyəni qardaşıma təqdim edirəm. Sağ ol, Kərbəlayı. Allah səndən razı olsun. Allah Hacı Şahinə də rəhmət eləsin. Amin Allah, amin. Amin. Allah Hacının da ruhun bizlərə duası edib qərar versin. Allah hər birimizdən razı olsun. Dualarımızı bizi unutmayın.